Aparılan maariflendirici tədbirlərin nəticəsi olaraq, əkin və biçilmiş taxıl sahələrində yanğın halları ötən illərlə müqayisədə azalıb. Bu fikirlər Gəncədə Fövqəladə Hallar Nazirliyinin əkin və biçilmiş taxıl sahələrinin yanğından mühafizəsi istiqamətində keçirilən mövsümü xarakter daşıyan tədbirdə bildirilib. Ən vacib məqamı isə meşə, əkin və biçilmiş sahələrin yanğından necə qorunması praktik olaraq göstərilib. Rəsmi rəqəmlərə görə son bir ildə meşə və taxıl sahələrində qeydə alınan yanğın halları azalıb. 2021-ci ildə meşə sahələri, eləcə də taxıl biçinə aparılan ərazilərdə 825 yanğın hadisəsi qeydə alınmışdısa, 2020-ci ilin ilk 5 ayında bu rəqəm 680-ə inib. Dövlət Yanğın Nəzarət Xidməti hər il olduğu kimi bu ildə silsilə tədbirlərini həyata keçirməkdədir. Bundan öncə Xaçmaz və Lənkəran bölgələrində aidiyyəti sahələr üzrə müvafiq mövzularda tədbirlər keçirildi. Dövlət qurumları qarşısında qoyulmuş vəzifələrin icra səviyyəsi dəyərləndirildi. Taxıl və meşə massiv arasında mineral zulaqların yaradılması qaydaları, şumlamanın, meşə ətrafı kəndlərdə yaşayan vətəndaşların yanğın təhlükəsizliyi sayəsində maarifləndirilməsinin zəruriliyi də diqqətə çatdırılıb.